Hər birinizi salamlayıram. Sizinlə birlikdə bu videoda 11-ci siniflər üçün olan toplu, adverb və mix testdən bir neçə testin izahına baxırıq. Əvvəlcə birinci testə baxırıq. His car is going. Onun maşını gedir. Bilirik ki, maşın gedirsə burada hərəkət var. Hərəkət varsa demək ki, biz bunu zərflə təyin etməliyik. Ona görə variantlardan sifət olan versiyaları çıxırıq. B slow, C bad, D variantı isə good çıxır. Qalırıq A və B Y variantlarındakı slowlu variantlar arasında. Əvvəlcə A variantındakı as slowlu versiyasına baxaq. Bilirik ki, as varsa ikinci tərəfdə bir as və üstəgələk hər hansı bir başqa isimdə olmalıydı ki, başqa isimlə müqayisə eləyək. Məsələn, sənin maşının onun maşını kimi yavaş gedir. As birinci as var və ikinci as olmadığı üçün ona görə A variantı səhvdir. Cavab olur Y variantı. Onun maşını slowly, astaca gedir. Üçüncü testə baxaq. Which of you, sizin hansınız danışırsınız? Baxırıq, testin də başlığında adverb istədiyi üçün fluent variantlarını çıxırıq. B, D və Y variantlarını çıxır. Cavab olur A və C. Which of-da bilirik ki, üstünlük dərəcəsi qoyulur və bir qaydada da bilirik ki, əgər cümlədə zərfin üstünlüyündən istifadə ediriksə, qətiyyən Z artiklından istifadə etmək olmaz. Ona görə cavab olur C variantı. Beşinci testə baxaq. Qaydadan da bildiyimiz kimi very, too, much ya da enough, quiet bunlar hamısı sifət və ya zərflə işlənən sözlərdir, lakin yerlərinə görə fərqlənir. Yəni verydən, to'dan, muchdan və quietdan sonra birbaşa sifət ya da zərf gələ bilər, lakin enoughdan sonra gəlməz. Yəni enough sifət və zərfdən sonra işlənir. Baxırıq ki, nöqtələrdən əvvəl big yazılıb, bigdən sonra enough işlətmək olar. Lakin very'nin işlənə bilməsi üçün ya da to ya da quiet'in işlənə bilməsi üçün mütləq o nöqtə bigin önündə olmalı. Yəni very big, too big, quite big ya da much bigger olur, lakin enough mütləq sifət və zərfdən sonra qoyulur. Ona görə də bu testdə cavab olur enough variantımız, yəni B variantı. 8-ci testin izahına baxırıq. 8-ci testdə it is late. Baxırıq nöqtələrdən sonra sifət verilib. Bilirik ki, yenə enoughdan sonra sifət gəlməz, enough sifətdən əvvəldə işlənər. Much more late. Late bir hecalı söz olduğu üçün onun önünə more qoymaq olmaz. A variantındakı more variantı da səhvdir. Much isə özündən sonra ya more, ya istəyər. Yəni burada late yox, later olmuş olsaydı biz ora much qoya bilərdik. Ona görə də much variantımız burada yanlışdır. Cavab olur Y variantı. Tərcümədə deyir ki, it is too late to start a new project today. Bugün yeni layihəyə başlamaq üçün çox gecdir. 9-cu testə baxaq. Nöqtələrdən sonra yenə early sifət gəlib. Hansılar işlənə bilməz? Enoughdan sonra sifət gəlməz. Muchdan sonra mütləq müqayisə dərəcəsi gəlir, amma early adi dərəcədədir. A little'dan sonra da mütləq müqayisə dərəcəsi gəlir, lakin yenə early adi dərəcədir. Ona görə çıxır. A və B variantları arasında qalırıq. Bilirik ki, early bir hecalı sözdür. Tərkibindəki elvay olmasına baxmayaraq qaydadan da bunu təkrar etmişdik. Early sözünün müqayisə dərəcəsi earlier vasitəsilə düzəlir. Ona görə də more əlavə etmək olmaz. Cavab olur A variantı. Tərcümədə it is too early to watch a movie. Let's wait. Deyir, filmi izləmək üçün çox tezdir. Gəlin biraz gözləyək. Növbəti testimizdə baxırıq. Tom writes essay among all the students. Diqqətlə baxsaq, variantımızda ipucu olaraq bizə demişdik göstərici lazımdır. Göstəricilərimizdən among var. Among üstünlük dərəcəsi tələb eləyirdi. Baxırıq variantlarımızda hansı üstünlük dərəcələri var? A və D variantı üstünlük dərəcəsidir. B variantı, C variantı müqayisə dərəcəsidir. Y variantı isə ümumiyyətlə strukturca səhvdir, çünki much more ya da much er olur. Onun A və D variantları arasında qaldıq. İndi təxmin etməliyik. Need sözü səliqəli deməkdir. Need sözü əgər eləcə verilibsə bu sifətdir, elvay artırılıbsa bu zərfdir. Biz bu cümləyə baxırıq, bizə sifətmi yoxsa zərfmi istənilir? O, Tom esseyi yazdı, şagirdlər arasında ən səliqəli. Diqqətlə baxırıq. Nöqtə, cümlənin mübtədası verilib, xəbəri verilib və tamamlığı verilib və ən sonda artıq mənaca xəbəri təyin edən bir söz lazımdır bizə. Əgər esseyi təyin etmiş olsaydıq, bu zaman biz ora need is qoyub və onun önünə də mütləq Z artiklı qoymalıydıq. Ona görə cavab olur D variantı. 19-cu testin izahına baxaq. The athlete jumped, hoppandı. Hoppandı bilirik ki, feildir və feildən sonra gələn nöqtəyə zərf qoymalıyıq. Əvvəlcə strukturca səhv olanları çıxaq. B variantı more higher deyə bir struktur yoxdur. Bir sözə həm more, həm er artırmaq olmaz. D variantında high ilə zərf olduğu üçün zərfin üstünlüyündə Z artiklı olmaz. Y variantında muchdan sonra mütləq müqayisə dərəcəsi gəlməlidir. High ilə adi dərəcədə deyil, ona görə o yanlışdır. Cavab ya A, ya da C variantları arasında qalır. İndi high və high arasındakı fərqə bir daha diqqət edək. Qaydada da bunu qeyd etmişdik. High
hündür və yüksək mənasında həm sifət, həm zərf funksiyasını daşıyır. Highly isə yüksək səviyyədə deməkdir və zərfdir. Highly sözünün işləmə yerlərini yadımıza salaq. Highly əsasən cümlədə, məsələn, məna olaraq o yüksək səviyyədə maaş alır, ya da o yüksək talantlıdır, ya da o yüksək səviyyədə özü haqqında danışır. Bu tipdə cümlələrdə highly sözü işlənilir. Lakin hoppanır, ya da bina hündürdür, hündür binadır, ya da təyyarə hündürdən uçur. Bu tipdə testlərdə isə biz mütləq high cavabını seçməliyik. Ona görə elvay olan variantımızı çıxırıq, cavab olur higher. Bəzən sizi bu tipdə nüanslarda qarışdıra bilir ki, niyə burada higher qoyduq, müqayisə dərəcəsi qoyduq, hansı ki bu cümlədə başqa bir göstərici yoxdur. Göstərici əgər olmasa, bu zaman variant üzərindən işləyərək cavabları, düzgün cavabı tapmaq lazımdır. İndi isə 21-ci testin izahına baxaq. 21-ci testdə deyir ki, impressing the judges Marina completed the test. Hakimləri təsirləndirərək Marina tamamladı testi. Nöqtələr isimdən və xəbərdən sonra verilir. Demək, biz bura zərf qoymalıyıq. Ona görə sifət olan versiyalarımızı çıxırıq. D variantı efficient çıxır. Qalan variantları saxlaya bilərik. Strukturca səhvimiz A variantındakı match formamızdır. Yəni, matchdan sonra mütləq mor olmalıydı. Baxırıq, C və Y variantları adi dərəcə, B variantı isə üstünlük dərəcədir. Həmişə test işləyərkən bax bu tipdə cavablarda biraz diqqətli olun. Çünki əsas mənaca eyni mənanı verirlər. Efficiently ya da very efficiently. Mənaca heç bir fərq yoxdur. Lakin burada B variantı üstünlük dərəcəsidir, fərqli cavabdır. Yəni ona görə biz bunu tərcümə edərək tapa bilərik ki, deyir Marina yarışı çox məhsuldar, ən məhsuldar şəkildə testi tamamladı, başqaları ilə müqayisədə. Demək ki, burada C və Y variantları ikisi də adi dərəcə olduğu üçün çıxırıq. Ona görə saxlayırıq cavab B variantı ki, digərlərinə müqayisədə ən təsirli şəkildə, ən sərfəli şəkildə, ən məhsuldar şəkildə testi tamamladı. İndi isə 22-ci testin izahına baxaq. 22-ci testdə yazılıb ki, he reacted to the news. O xəbərə reaksiya verdi. Zəm var. Bilirik ki, zəm müqayisə dərəcəsi istəyir. Müqayisə dərəcəsi olmayan variantlarımızı çıxaq. C variantı match mor olmalıydı. Y variantı most üstünlükdür. D variantı very adi dərəcədir. A variantı bir sözün həm mor, həm versiyası olmaz deyəcəkdir. Cavab olur B variantı. İndi isə bir neçə testdə mix testdən baxaq ki, bu hissələr sizi qarışdırmasın. Zərf testinin qaydasından bir neçə nüans var idi. Hansı ki, so, also, to, neither, either. Bu tipdə söz zərfləri də işlənmə yerlərinə görə qeyd etmişdik. Burada da bir daha təkrar edək. Also və to təsdiq cümlələrində işlənir. Also cümlənin ortasında, to isə təsdiq cümləsinin sonunda işlənir. Baxırıq ki, bu cümləmizdə inkar var. Demək ki, biz qətiyyən bu testdə also variantını seçə bilmərik. Ona görə də o variantımızdan çıxırıq. Also və to variantları çıxır. Cümlə inkardırsa və ümumiyyətlə inkar cümləsində ekstra bir neither işlətmək olmaz. A variantındakı so cümlənin sonunda işlənməz. Ona görə cavab olur Y. Bilirik ki, either inkar cümlənin sonunda işlənir. Ona görə cavab olur Y variantı. Növbəti 3-cü testimizə baxaq. 3-cü testdə Mark is coming to the meeting. Mark iclasa gəlir və Linda is coming. Linda da gəlir. Görürsünüz, yuxarıdakı cümlə inkarı idi, lakin bu cümlə tamamilə təsdiq cümləsidir. Ona görə biz təsdiq sonunda işlənən bir şey seçməliyik. Bildik ki, either inkar cümlələrinin sonunda işlənir. Neither ümumiyyətlə inkarda işlənmir. More'dur, much'dur. Bunlar da yəni burada mənaca da uyğun gəlmir ki, Linda da gəlir, çox mənasını vermir, uyğun gəlmir. Ona görə də biz bura təsdiq cümlələrin sonunda işlənən to versiyasını işlədirik. Either da, to da hər ikisi həmçinin deməkdir. Lakin either inkar cümlələrinin sonunda işlənən həmçinindir. Məsələn, burada deyir ki, Sara futbolu xoşlamır. Ardıca deyir ki, Kevin da xoşlamır. Demək ki, bu testdə either qoymalıydıq. Amma burada deyir, Mark icrası gəlir. Linda da həmçinin gəlir deyə bilərik. 4-cü testin izahına baxaq. Burada da yenə təsdiq cümləsidir və işlənmə yerlərinə baxırıq. Bayaqki testdə qeyd etdiyimiz kimi inkar cümlələrdə either işlənirdi deyə buradan either variantını çıxırıq. Çünki cümlə tamamilə təsdiqdir. Neither ümumiyyətlə cümlənin sonunda işlənməz. Enough hər zaman qoyulur sifətdən sonra isimin önündə. Baxırıq burada nöqtədən əvvəl feil qoyulub, nöqtədən də sonra, daha doğrusu to be qoyulub, nöqtədən də sonra going qoyulub. Yəni enough artıq burada işlənə bilməz. More cümlə sonunda, daha doğrusu cümlə ortasında işlənirsə özündən sonra ya sifət gəlməlidir, ya isim gəlməlidir, ya zərf gəlməlidir, heç biri gəlməyib. Cavab olur A variantı. Bayaq da qeyd etdiyimiz kimi also və to təsdiq cümlələrində işlənir.
To cümlənin sonunda, also isə cümlənin ortasında işlənir. Ona görə cavab olur A variantı. Tərcümədə deyir ki, biz muzeyə gedirik, onlar da həmçinin muzeyə gedirlər. 6-cı testimizə baxırıq. 6-cı testdə Jeremy's smile was beautiful. Biz demişdik ki, bəzi feillər vardır ki, onlar hərəkət bildirmir. Hərəkət bildirməyən feilləri biz sifətlə təyin edirik. Jeremy's smile, Jeremy'nin gülüşü was. Was hərəkət bildirməyən feil olduğu üçün özündən sonra sifət gəlməli idi. Ona görə birinci testimiz doğrudur. İkinci testimizdə isə soup tasted badly. Soup dadırsa hərəkət bildirmir. Hərəkət bildirmirsə biz ora badly yox, bad versiyası qoymalıyıq. Ona görə ikinci cümləmiz yanlışdır. Üçüncü testimizə baxırıq. Üçüncü testimizdə deyir qız görünür xoşbəxt partidə. Qız görünür, burada heç bir hərəkət yoxdur və demişdik ki, əgər cümləmizdə obyekt, yəni baxdığı obyekt yoxdursa, məsələn, baxdı mənə, baxdı sizə, baxdı onlara, belə bir ifadə yoxdursa, bu zaman onu sifətlə təyin edirik. Baxırıq ki, happy sifəti, demək ki, üçüncü cümləmiz də düzdür. Dördüncü cümləmizdə isə Anna görünür boringly. Bilirik ki, simp də hərəkət bildirməyən feildir. Hərəkət bildirməyən feillərdən sonra mütləq sifət qoyulmalıdır. Amma burada boringly qoyulub. Boring olsaydı düz idi. Boringly olduğu üçün səhvdir. Ona görə də cavab olur 1, 3, Y variantı. 8-ci testdə hard və hardly'nin qaydasına diqqət eləyək. Demişdik ki, hard həm sifət, həm zərfdir. Hardly isə dərəcə zərfi hesab olunur və hardly'nin yeri yadımızda saxlayırıq ki, o feildən əvvəl qoyulur. Yəni feildən sonra hardly qoymaq olmaz. Baxırıq ki, burada tried feilindən sonra qoyulmalıdır sözümüz. Ona görə biz hardly yox, hard qoya bilərik. Demək A variantı, B variantı yanlışdır, Y variantı da yanlışdır. Çünki hardly həm dərəcələnməz, həm də feildən sonra qoyulmaz. Ona görə cavabımız ya C, ya da D variantı olmalıdır. İkinci nöqtəmizə baxırıq ki, ikinci nöqtəmizdə artıq qiymət sözü var. Qiymət sözü varsa biz onun qabağına sifət qoymalıyıq. Hər iki versiyamız sifətdir. Lakin mənaca fərqli sözlərdir. Good yaxşı, worse isə pis deməkdir. Bilirik ki, mənaca tam ayrı sözlər olduğu üçün mütləq bu cümləni tərcümə eləməliyik. Deyək ki, she tried hard at her maths. O öz riyaziyyatının üzərində çox çalışır və alır. Çox çalışırsa artıq pis qiymət alması qeyri-mümkündür. Çünki çalışan bir adam pis qiymət almaz. Ona görə D variantı yanlışdır. Cavab olur C variantı. İndi isə 12-ci testin izahına baxaq. 12-ci testdə looked feili var yenə. Looked feili deyir qız görünür və danışır. Birinci feilimiz hərəkət bildirmir, ikinci feilimiz isə hərəkət bildirir. Ona görə birinci feilimiz olan yerə sifət, ikinci feilimiz olan yerə isə zərf qoymalıyıq. Və ikinci bir ipucumuz var. İkinci nöqtələrdən əvvəl veri var. Bilirik ki, veridə biz adi dərəcə işlətməliyik. Ona görə müqayisə dərəcəsi olan sözləri çıxaq. İkinci tərəfdən D variantındakı more nervously sözü yanlışdır. Və speak sözü də spoke sözü, speak sözünün keçmişidir. Hərəkət bildirən feil olduğu üçün sifətlə yox, zərflə təyin olunmalıdır. Ona görə nervous sözünü və B variantındakı nervous sözlərini çıxırıq. Cavab olur ya A, ya da C. Baxırıq ki, fərq olaraq biri nervousdir, biri isə nervousdir. Looked bayaq dediyimiz kimi hərəkət bildirmədiyi üçün özündən sonra zərf yox, sifət qoyulur. Ona görə də cavab olur C variantı. 17-ci testin izahına baxırıq. 17-ci testdə high sözünün işlənmə yeri idi. Diqqətlə bu testdə artıq onun fərqli mənalarına baxa bilərik. The kite fly deyir ki, çərpələng uçur, çox hündür uçur, yüksək səviyyədə uçur deyə bilmərik. Demişdik ki, highly sözə yüksək səviyyədə hörmət olunur, yüksək səviyyədə danışır, belə tipli cümlələrdə olur. Ona görə biz bu testdə highly variantlarını çıxırıq. D variantı, A variantı çıxır. Və burada veri olduğu üçün özündən sonra da adi dərəcə qoyulmalıdır. Y variantındakı highest variantı da çıxır. Cavab C və D variantları arasında qalırıq. İndi isə gəlirik digər tərəfimizə tərcümə eləməyə. Deyir ki, çərpələng yuxarıdan səmada çox hündürdən uçurdu və uşaqlar çox həyəcanlı idi. Yəni yüksək səviyyədə həyəcanlı idi. Ona görə də burada cavab olmalı idi B variantı. Tərcümə ilə C variantı uyğun gəlmir, çünki uşaqlar hündür ya da yüksək həyəcanlı idi uyğun gəlmir. Yüksək səviyyədə həyəcanlı idi uyğun gəlir. Gəlin 18-ci testdə bir daha yenə high və highly variantlarını diqqətlə baxaq. Deyir ki, he is a respected scientist. O hörmət olunmuş alimdir. Hündür hörmət olunmuş yox, yüksək səviyyədə hörmət olunmuş. Ona görə high versiyalarımızı variantdan çıxırıq. A-nı, C-ni və Y-ni variantımızdan
çıxdıq. Qaldıq B və D variantları arasında. İndi ikinci tərəfə gəlirik. Deyək ki, who speaks, kim ki danışır, very about himself. Özü haqqında yenə yüksək səviyyədə danışır. Yüksəkdən danışır mənaca uyğun gəlmir. Loudly sözü yüksəkdən danışmaq deməkdir. Ona görə də mənaca uyğun gəlmir ki, o yüksək səviyyədə hörmət olunmuş alimdir. Hansı ki, özü haqqında yüksək səviyyədə danışır. Özü haqqında yüksək səviyyədə danışan alim yüksək səviyyədə hörmət olunmuş adamdır o mənada. Demək ki, 18-ci testdə D variantının ikinci tərəfindəki loudly uyğun gəlmədiyi üçün cavab olur B variantı. İndi isə 21-ci testin izahına baxırıq. Hardly sözünün təkrar işlənmə qaydasına bir daha baxaq. Deyir ki, he worked very, o işləyir. İşləyir dedisə, hərəkətdən sonra olduğu üçün qətiyyən hardly olmaz. Ona görə B və A variantlarındakı hardly-ni çıxırıq. Cavab olur C, D, Y. Very var deyə müqayisə dərəcəsi də olmaz. Y variantındakı H variantı çıxır. İki variant arasında qaldıq. İndi qaldıq C və D. İkinci tərəfə gəlirik. Lakin he slept deyir ki, o işlədi çox gərgin layihənin üzərində. Lakin but he hardly slept, yəni ümumiyyətlə yatmadı. Bilirik ki, hardly özü inkarlıq verir və nöqtəyə baxın. Nöqtə feilin önündədir. Ona görə də biz feili təyin eləyirsə, bura hard yox, demişdik ki, hardly qoyuruq. Bir daha deyirəm. Hardly sözü işlənir feilin önündə və o feili inkar edir. Deyir ki, o layihəni bitirmək üçün çox gərgin işlədi, lakin yatmadı. Çox gərgin işlədi və yatmadı. Demək ki, cavab oldu burada D variantı. Bir daha deyirəm, hardly'nin yerini mütləq və mütləq əzbərləsəz testlər işləyərkən sizin üçün çətinlik yaratmaz. 25-ci testə baxırıq. Niyarlı qaydası. Niyarlı qaydasını artıq yeni bir testdə gördük, ona görə diqqətlə baxaq. Burada daha doğrusu bir nöqtəmiz var. Nöqtədən sonra new sifəti verilib. Biz qaydamızdan bilirik ki, sifətdən sonra sifət qoymaq olmaz, zərfdən sonra sifət qoymaq olar. Hay sözü həm sifət, həm zərfdir. Niyə sözü həm sifət, həm zərfdir. Highly də həm sifət, həm zərfdir. Ona görə də mütləq və mütləq bu testdə baxmalı olduğumuz nüans tərcümədir. Yəni, tərcümə ilə bu cümləni tapmalıyıq. Deyir ki, maşın yeni idi və park olunmuşdu girişin önünə. Demək, A variantında maşın, higher, hündür yeni idi. Bu mənaca uyğun gəlmir deyə A variantını çıxıram. D variantında yenə hündür yeni idi. Bunu da çıxıram. B variantında yaxın yeni idi. Bunu da çıxıram. Y variantında isə B variantında yaxın idi. Y variantında yüksək səviyyədə yeni idi. Mənaca bu da uyğun gəlmir. C variantına baxır. Nearly az qala deməkdir. Girişə çox yaxın yerdə park olunmuşdu. Ona görə də mütləq və mütləq diqqətlə bir də baxın. Nearly sözü az qala deməkdir və mənaca da bura tamamilə oturan bir cavabdır. İndi isə 28-ci testə baxaq. Really, the soup tastes really. Soup dadır. Soup dadırsa burada heç bir hərəkət yoxdur. Hərəkət yoxdursa biz well seçə bilmərik. Bilirik ki, good sifət, well isə onun zərf versiyasıdır. Ona görə B-ni, yeni və D-ni çıxırıq. İkinci tərəfdə deyir ki, o həmişə bişirir. Artıq bişirmək feildir, hərəkət bildirən feildir. Ona görə də biz onu zərflə təyin edirik. Birinci tərəf sifət olmasına baxmayaraq, ikinci tərəf zərf oldu. Ona görə də burada C variantı çıxdı. Cavab oldu A variantı. Tərcümə ilə bir daha deyirəm. Soup deyir, gerçəkdən yaxşıdadır, gooddadır. O həmişə yaxşı bişirir. 27-ci testdə də baxaq. They arrived, o çatdı. Demək, çatdı, late və lately qaydası. Qaydadan izahından bilirik ki, lately have plus P2 olan cümlələrdə işlənir və tərcüməsi bu yaxınlarda deməkdir. Deyir ki, onlar çatdılar otelə. Bu yaxınlarda deməyimiz üçün burada arrived yox, have arrived olmalıydı. Ona görə birinci lately sözü burada yanlışdır. İkinci tərəfdə və deyir müəllim, görünürdü. Görünürdüsə artıq burada heç bir hərəkət yoxdur. Hərəkətsiz feil olduğu üçün, yəni buna link verblərdə deyirlər. Link verblərdən sonra zərf yox, sifət qoymalıyıq. Ona görə angry versiyalarımızı çıxırıq. More və er də eyni sözdə olmaz deyə çıxırıq. B və Y variantlarından bir daha qeyd edirik. Birinci tərəfdə də deyirik ki, onlar otelə, hola gec çatdılar və müəllim onlara qarşı, yəni acıqlı görünürdü.
acıqlı görünürdü. Burada isə onlar otelə, daha doğrusu Hola bu yaxınlarda çatdılar. Sonra müəllim acıqlı görülürdü. Mənə uyğun gəlmir. Ona görə Y variantı yanlışdır. İnşallah ki, izah elədiyim testlər hər biri sizin köməyinizə çatar. Qaydanı mütləq və mütləq diqqətli şəkildə oxuyursunuz. İzah videosuna və test izahı videosuna baxdıqdan sonra artıq digər testləri özünüz sərbəst yazmağa çalışırsınız. Bir daha qeyd edirəm. Sifət dərsində və zərf dərsində ən vacib olan nüanslar göstəriciləri əzbərləmək və link verbləri əzbərləməkdir. Çox sağ olun.